öz kinimizi, öz kederimizi qeyd etməklə biz kifayətlənə bilməliyik. Və həm Azərbaycanın torpaqları bundan sonra etibarlı müdafiə olunsun, həm də ki qüvvəmizi toplayıb işğal olmuş torpaqları geri alaq. Bu torpağım mənimdir. Yolunda ölən oğullar müqəddəs şəhidindir. Xahiş edirəm ki görüşümüzün əvvəlində vətən müharibəsində həlak olmuş qəhrəman şəhidlərimizin əziz xatirəsini bir dəqiqəlik sükutlə yad edir. Bütün analar Qarabağlayar, həzin-həzin ağlayar, bilirəm vətən uğrunda ölənlər varsa, demək vətən yaşayar hər zaman. Bütün analar Qarabağlayar, həzin-həzin ağlayar, bilirəm vətən uğrunda ölənlər varsa, demək vətən yaşayar hər zaman. Hər bir insanın ən dəyərli olan sağlığını vətən yolunda, torpaq yolunda qurban verirsiniz. Siz güllərə altında, bomblar altında həyatınızı da qurban verməyə hazır olmalısınız. Azərbaycanın yolunda, torpağımız, vətənimizin yolunda. Ona görə mən fəxr edirəm ki, Azərbaycanın belə oğulları var. Babəkin yurdu, Koroğlunun yurdudur. Xalqımı namərddən qoruyan onun ilham oğludur. Bu vətən Babəkin yurdu, Koroğlunun yurdudur. Xalqımı Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev. Yaşasın Şuşa, yaşasın Qarabağ, yaşasın Azərbaycan. Azərbaycan elində hər zaman, Azərbaycan elində.